Respublikamızın sosial, iqtisadi və ictimai mədəni həyatında mühüm rol oynayan Azərbaycan qadınları əmək bazarında da fəaliyyət göstərirlər. Ölkəmizdə həyata keçirilən sosial layihələrə, məşğunluq proqramlarına qoşularaq öz uğur hekayələrini yazmağa başlayan qadınlar kifayət qədərdir. Onlardan bir neçəsi ilə həmsöhbət olan əməkdaşımız Fidan Babayevanın süjeti var, izləyək. Azərbaycanda qadınların məşğulluğunun təmin olunması diqqət mərkəzindədir. Əsas məqsəd onların əmək bazarına çıxışını dəstəkləməkdir. Məktəbin proqramının əsas məqsədi məktəbə qədər təhsil müəssisələrinin yaradılması və burada məhz xanımların iştirakının, rolunun önə çəkilməsindən ibarətdir. Digər bir layihə isə Şamaxı sosial müəssisə layihəsidir ki, bu layihə çərçivəsində yetkinlik yaşına çatmamış uşaqları tərbiyə edən xanımların kiçik biznesə çıxışını dəstəkləmə məqsədi daşıyır. Özünə məşğulluq proqramı çərçivəsində indiyə qədər 500-ə yaxın qadına öz işlərini qurmaları üçün mal və materiallar təqdim olunub. Ötən il 16.232 nəfər özünü məşğulluq proqramına cəlb olunub ki, onlardan 4.408 nəfərini qadınlar təşkil edir. Bu siyahıda adı olanlardan biri də Ruhiyyə xanımdır. Əvvəllər elə bil, işçi kimi salonlarda işləyirdim. İndi ancaq öz işimin sahibi olmaq istədim. Və müraciət elədim, əldə elədim. Güzgüdür, manikür masasıdır, kreslodur, baş yumaq üçün çanaqdır və bəziləri. 25 ildən çox modelyer dizayner işləyən Esmira Quliyeva da işini genişləndirmək üçün özünə məşğulluq layihəsinə qoşulub. Pandemiyada işsiz qaldığım üçün mən müraciət elədim. Paket şəklində maşınları təqdim elədilər. Bu maşınlar düz tikiş maşını, interlok, overlok, üt masası, ütü, maniken, hamısını məşğulluq idarəsi verib bizə. Əvvəl işləyirdim, amma bu dövlətin yardımı biraz da mənə dəstək oldu. Özünü məşğulluq proqramı sayəsində öz işinin sahibinə çevrilənlərdən biri də Nərgiz Kazımovadır. Layihədə uğurla iştirak edən Nərgiz fotostudiya üçün tələb olunan bütün avadanlıqlarla təmin olunub. Müraciət etsinlər məşğulluq idarəsinə, hansı işi bacarırlarsa avadanlıq götürsünlər və işə başlasınlar. Ruhiyyə, Esmira və Nərgiz kimi işgüzar Azərbaycan xanımları bugün dövlətin onlara göstərdiyi dəstəyə arxalanaraq öz işini qurur, yeni iş yerləri yaradırlar. Onların müxtəlif sahələrdə qazanacaqları uğurlar isə bütövlükdə ölkənin inkişafına töhfə verəcək. Fidan Babayeva, Xalid Əliyev, Sehraç Azadoğlu, Zaur Hüseynov, Könül Məmmədova, ASTV Xəbər.